müharibə və uşaqlar. Bu iki sözün bir arada işlənməsi bəşəriyyətin aybı dəsində. Küçücük bir bebek çıxdı, cansız bedenine dokundum. Ermənilərin uşaq qatili olduğu birinci Qarabağ müharibəsi, hətta ondan əvvəlki hadisələrdən hər kəsə bəlli idi. Bu dəfə dünyanın gözü qarşısında cinayətlərinə daha birini əlavə etdilər. Gəncənin Smerç, Toçqalı və Skat raketlərindən atəşə tutulması nəticəsində 6-sı uşaq olmaqla 26 dinc sakinin həyatına son qoyuldu. Dörd il əvvəl müharibə sözünün mənasını belə bilməyən günahsız uşaqlar müharibənin mərkəzinə düşdülər. Hər şeyi xatırlayıram, heç insan onu yaddan çıxardar. Evimizə raket atmışlar, hər yer dağılmışdı. Şüşələrin hamısı mənim üzümə tökülmüşdü. Şifonerdəki şüşələr, qablar hamısı mənim üzümə tökülmüşdü. Mənim üzüm, qulağım, çənəmin altı, burnum qanamışdı. Üzümdə də biraz sızıqlar var idi. Palto əynimdən çıxmırdı, deyən. Anam o paltonu qayçı ilə kəsibdi. Bu mənim ən sevdiyim oyuncaqdır. Raket atılanda, biz çıxanda mən bir dənə bu oyuncağı götürdüm. Mənə yadigar qalıb. Biz əyək boş yatmışdıq. Mebel Bəxtiyadın üzünə düşmüşdü. Mən də əyağımı tutmuşdu. Ona görə də mən... Əyək boşdur, boşdur. Ona görə də mən əyağım tutuldu. Bir neçə gün yeriyə bilmədim. Mamam qucağını almışdı. Mən qucağımdan yerə qoyanda mən yeriyə bilmədim, yıxıldım. Mən fərq edirəm ki, mənim belə qardaşım var. Qorxmaz. Balaca Nilay, Xədicə, Hüseyn isə hər iki valideynini itirdi bu terrorda. Mən bilisi bir dənə bacım sağ qaldı oradan. Yəni, bacımla yaşayıram mən. Bacım adayı olur mən bacıma, mən belə yaşayırıq. Yəni, düzdür, çətinliklərim olur. Yəni, ana qayğısı görəmirəm, ata qayğısı görəmirəm, amma yaşayırıq. Mən həmin günsü elə bir o hadisədə olmamışam. Mən kənddə olmuşam, Şəmkirdə. Və yəni, çox şey bilmirəm mən. Amma mən elə bir o bomba düşən saniyə qulağıma anamın səs gəldi də. Durdum, dedim, nə olubdur yəni? Hamı da durmuşdu. Yanına bir tər başımı qatdılar. Sonra da üstündən bir iki gün keçdi, sonradan öyrədim ki, bu hadisə olub. Dərsdən sonra rəngləmə eləyirəm. Sonra gedirəm əşyə, Xəccə ilə oynayıram. Xəccəni mən bağçalıq dostum idi, ondan tanıyıram. Bəs nələrdə kömək edirsən? Hə. Nələrdə kömək edirsən? Ev işlərində. Bu körpələrin yarım qalan həyatları isə davam edir. Gündəli həyatım elə bir ki, futbola gedirəm, oradan məktəbə, məktəbdən də boks, oradan evə. Elə bir 1-3-5-də kursa gedirəm. Futbolçu olmaq istəyirəm. Arzularım odur ki, yaxşı oxumam. Böyəyəndə ürək doktoru. Böyəyəndə müəllim olmaq istəyirəm. Müəllim olsam, uşaqları qəşək əyləndirə bilərəm. Doktor olmaq istəyirəm, diş doktoru. Diş doktoru yox, diş doktoru. Hə? Çünki mamamın dişini düzəltmək istəyirəm. Vay, vay, dedim, yatasan, çəkim keşiyin, vay, vay, sən... Körpələri həmin gecə ana laylasından məhrum edən Ermənistanın cavabını isə Azərbaycan ordusu döyüş meydanında verdi. Haqlı olan haqqını elə bu dünyada aldı. Azərbaycan haqlı davasında zəfər çaldı. Bu həm də xeyrin şər üzərində qələbəsi, ədalətin təntənəsi idi.